İkinci Qarabağ müharibəsi, vətən müharibəsi və ya Ermənistanı sülhə məcbur etmə əməliyyatı. 27 sentyabr 2020-ci il səhər saatlarında Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqeylərini və yaşayış məntəqələrini iri çaplı silahlar, minə atanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verilib. Qarşı durmalar nəticəsində Ermənistanda hərbi vəziyyət və ümumi səfərbərlik, Azərbaycanda isə hərbi vəziyyət və komendant saatı 28 sentyabrda qismən səfərbərlik elan edilmişdi. Qarşı durmalar qısa müddətdə sürətlə alovlanmış və 2-ci Qarabağ müharibəsinə çevrilmişdi. Çoxsaylı ölkələr və Birləşmiş Millətlər Təşkilatı münaqişəni kəskin şəkildə qınamış və hər iki tərəfi gərginliyi azaltmağa və mənalı danışıqları təxirə salmadan davam etməyə çağırmışdır. Əfqanistan, Ukrayna, Pakistan, Türkiyə və Şimali Kipr Türk Respublikası isə Azərbaycana dəstək olduqlarını bildirmişlər. Davam edən müharibə ərzində 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı və 8 noyabrda Şuşa şəhəri işğaldan azad edilmişdir. Sənin yerində, sonuna bəndir.